Mezmerimler ve aziz abiturientler, her birinizi hoş gördük. Bugün biz coğrafyadan 2016 yılında abiturientlerin kabul imtihanına düşmüş suallarla tanışacağız. İnşallah ki sizler için öğretici olar. İlk önce 51 nömrəli test tapşırığına nəzər getirək. 51 nömrəli test tapşırığında atmosfer bölməsinə aid olan rütubətliklə bağlı məsələlərini görürük. Məsələmizə qeyd olunur ki, temperaturu 20 dərəcə olan 1 kub metr havada nisbi rütubətlik 63%-dən 23%-ə qədər azalmışdır. Mütləq rütubətliyin neçə qram dəyişməsini hesablayın. Və burada qeyd olunur ki, 20 dərəcə temperaturda 1 kub metr havanın tam doyması üçün 17 qram su buxarı lazımdır. O zaman biz qeyd edirik ki, tam doyma üçün 17 qram gərəklidirsə, 17 qramımız bərabərdir 100%-ə. Əslində bunun uzun qaydanın da həlli mövcuddur. Sadəcə mən sizlərə daha çox zaman qazanasınız deyə ən sadə formada izah edəcəm. Deməli, biz bilirik ki, 20 dərəcə temperaturda tam 1 kub metr havanın tam doyması üçün 17 qram su buxarı lazımdır və 17 qramımız 100%-ə bərabərdir. O zaman nəzər yetirsək görə bilərik ki, rütubətlik 63%-dən 23%-ə qədər azalmışdır. Yəni 40% biz rütubətin dəyişdiyini görürük. Və deyəcək ki, 17 qramımız 100%-ə bərabərdirsə, bəs bu dəyişən 40% rütubət nəyə bərabərdir? X-ə. Və burada X-i biz çarpaz formada həll etməklə qeyd edəcək ki, 17 vuraq 40 bölək 100 eləyəcəkdir 6,8 qram. Deməli, biz müəyyənləşdirdik ki, 20 dərəcə temperaturda rütubətliyin 63%-dən 23%-ə enməsi zamanı 40% rütubətlik azalmışdır və həmin bu 40% rütubətlik 6,8 qrama bərabərdir. Deməli, 51 nömrəli test tapşırığının doğru cavabı D variantı olacaqdır. 52 nömrəli test tapşırığını nəzərə yetirək. Azərbaycanda istilik elektrik stansiyalarının iri şəhərlərdə yerləşməsinin səbəbi. Ümumiyyətcə bilməlisiniz ki, istilik elektrik stansiyaları tələbata meyilli olur. Və biz qeyd edəcəyik ki, Azərbaycanda istilik elektrik stansiyalarının iri şəhərlərdə yerləşməsinin başlıca səbəbi iri şəhərlərdə maddi və sosial infrastrukturların tələbatıdır. Yəni biz bilirik ki, Respublikamızın əsas maddi və sosial infrastrukturları iri şəhərlərdə yerləşir və bu səbəbdən istilik elektrik stansiyaları da məhz həmin ərazilərdə yerləşdirilir. Doğru cavabımız olacaqdır C variantı. 53 nömrəli test tapşırığı nəzərə yetirək. Avropanın yarımadaları. Avropanın yarımadaları deyilirsə, biz bilməliyik ki, Taymır yarımadası Asiya məxsus olan yarımadadır. Eyni zamanda Yamal yarımadası, Skot yarımadası, Hintçin yarımadası hər biri Asiyanın yarımadalarıdır. Koreya yarımadası Asiya məxsus olan yarımadadır. Ərəbistan yarımadası Asiya məxsus olan, Asiya qitəsinə məxsus olan yarımadadır. Ancaq Kırım yarımadası Ukrayna ərazisidir, Avropaya aiddir. Pireneydə İspanya və Portuqaliya yerləşir, Avropadır. Kola yarımadası da Rusiya məxsusdur və Avropaya aid olan yarımadalardandır. Skandinaviya yarımadasının yaxınlığında yerləşir Kola yarımadası. 53 nömrəli test tapşırığının doğru cavabı A variantı olacaqdır. Növbəti suallarımızı nəzərə yetirək. 54 nömrəli test tapşırığında qeyd olunur ki, sxemə əsasən R və B məntəqələri arasındakı temperatur fərqi 16,8 dərəcədir. Bunu nəzərə alaraq A və Z məntəqələri arasındakı hündürlük fərqinin deməli neçə metr olduğunu hesablayın. Deməli biz burada qeyd olunur ki, R və B məntəqələri arasında temperatur fərqi 16,8 dərəcəyə bərabərdir və biz bundan istifadə edərək R və B arasındakı həm hündürlük fərqini, həm də bundan istifadə edərək kəsmə hündürlüyü təyin edə bilərik. Bunun üçün biz bilirik ki, hər 1000 metr hündürlüyə qalxdığımız zaman temperatur 6 dərəcə azalır. Bəs R ilə B arasında 16,8 dərəcə deməli temperatur fərqi mövcuddur. Bu deməli neçə metrə bərabərdir? Biz buradan X-i tapdığımız zaman müəyyən edəcəyik ki, 16,8 vuraq 1000 bölək 6 eləcək 2800 metr. Deməli biz təyin etdik ki, R ilə B arasında 2800 metr hündürlük fərqi var. Və bundan istifadə edərək kəsmə hündürlüyü təyin edə bilərik.
Əgər kəsim hündürlüyü təyin edib etməsək, A ilə Z arasındakı hündürlüyün neçə metrə bərabər olduğunu təyin edə bilmərik. Ona görə R ilə B arasında neçə boşluqla 1, 2, 3 və 4 boşluğumuz var və bilirik ki, hər boşluq bir-birinə bərabərdir. O səbəbdən biz 2800-ü böləcəyik 4-ə və tapacağıq buradan 700 metr. Deməli, bizim aldığımız bu 700 metr kəsmə hündürlükdür və biz kəsmə hündürlüyü təyin etdiyimizə görə A və Z arasında neçə metr hündürlük fərqi olduğunu təyin edə bilərik. Deməli, 1, 2, 3, 4, 5 və 6 boşluq var. Hər boşluq 700 metrə bərabərdir. O səbəbdən 6 vuraq 700 edəcəkdir 4200 metr. Deməli, yoldaşlar, biz təyin etdik ki, A və Z məntəqələri arasında hündürlük fərqi 4200-ə bərabərdir. 54 nömrə test tapşırığında doğru cavabı C variantı olacaqdır. Növbəti sualı nəzərə getirək. Qütb gecə və gündüzlərinin müşahidə olunduğu ölkə və qrupunu müəyyən edin. Deməli, biz deyəcəyik ki, qütb gecə və gündüzləri 66,5 dərəcə ilə 90 dərəcəlik paralel arasında yerləşən məntəqələrdə müşahidə oluna bilər. O səbəbdən biz 66,5 ilə 90 dərəcəlik paralel arasında qalan əraziləri seçməliyik. Biz deyəcəyik ki, İsveç düşür. İsveçdə müşahidə olunur. Argentina 66,5 dərəcə cənub enliyindən şimalda qaldığına görə düşmür. İrlandiya 66,5 dərəcə şimal enliyindən cənubda yerləşdiyinə görə düşmür. Həmçinin Yeni Zelandiya biz qeyd edəcəyik ki, düşmür. Deməli, ABŞ düşür. Burada əsas ABŞ çaşdırıcıdır. O baxımdan ki, ABŞ-ın əsas hissəsi qütb gecə gündüzlərinin müşahidə olunduğu ərazi deyil. Ancaq Alyaska ştatı bilməlisiniz ki, məhz qütb gecə gündüzlərinin müşahidə olunduğu ərazidir. Həmçinin biz xəritəyə nəzər yetirdiyimiz zaman görəcəyik ki, Norveçdə də müşahidə olunur. Uruguayda müşahidə edilmir. Finlandiyada müşahidə edilir. Ümumiyyətcə, Kanada, ABŞ-ın Alyaska hissəsi, Norveç, İsveç, Finlandiya, Rusiya. Bu ölkələrdə biz deyəcəyik ki, qütb gecə gündüzləri müşahidə edilməkdədir. O baxımdan doğru cavabımız 1, 5, 6 və 8 olmaqla A variantı doğru cavab olacaqdır. Nəzər getirək 56 nömrə test tapşırığına. Deməli, burada bizdən göllərin arzılığı təyin olunur. Birisi ki, bunlar böyük göllərdir və böyük göllərdən 4-ü ABŞ ilə Kanada sərhədində, biri isə ABŞ ərazisində yerləşir. Bunu nəzərə alaraqdan deyəcək ki, birinci göl yuxarı gölüdür. İkinci göl Michigan göldür, üçüncü göl Huron göldür, dördüncü göl Eridir, beşinci göl isə Ontario gölüdür. Deməli, birinci göl yuxarı, ikinci göl Michigan, o Michigan yalnız ABŞ ərazisində yerləşir. Yuxarı Huron, Eri və Ontario gölləri isə bilməlisiniz ki, ABŞ ilə Kanada sərhədində yerləşən göllərdir. Bunu nəzərə alsaq, doğru cavabımız olacaqdır. Deməli, bir yuxarı, iki Michigan, üç Huron, 4 Eri, 5 Ontario olduğuna görə doğru cavabımız 56 nömrə test tapşırığında B variantı olacaqdır. 57 nömrə test tapşırığı artıq öz əhəmiyyətini itirmişdir. Düzdür, Şəki Zaqatala və Naxçıvan İqtisadi Coğrafi rayonuna qalmaqda olsa da, bilməlisiniz ki, Kəlbəcər Laçın İqtisadi Coğrafi rayonu artıq mövcud deyil, parçalanmışdır. O baxımdan 57 nömrə test tapşırığı artıq öz əhəmiyyətini itirmişdir. Növbəti sual nəzərə getirək. Əsasən nömrə test tapşırığı. Sxemdə verilən landşaft quşaqlarının dəyişməsi hansı ərazi üçün səciyyəvidir? Burada yarım səhra, dağ kristofit koluqları və çölləri, dağ çəmənləri, nival və subnival landşaft verilmişdir. Bildiyiniz kimi dağ kristofit koluqları və çölləri yalnız Naxçıvan və Talış dağlarında müşahidə olunur. Ancaq Talış dağlarında dağ kristofit koluqları və çölləri dağ meşə landşaftından sonra gəlməkdədir. Landşaft inversiyası müşahidə olunur. Burada isə həm yarım səhra görürük, məsələn, Talış dağlarında yarım səhra müşahidə olunmur. Həm yarım səhra görürük, həm dağ kristofit koluqları görürük, həm nival və subnival landşaftı görürük. Deməli, söhbət gedən ərazi Naxçıvan ərazisidir. Və biz deyəcəyik ki, Naxçıvan ərazisində variantlar arasında verilən silsilə Zəngəzur silsiləsidir. Hansı ki, bu landşaftların ardıcıllığını biz Zəngəzur silsiləsində müşahidə edə bilərik. 58 nömrəli test tapşırığının doğru cavabı C variantı olacaqdır.
Respublikamızın reliyefine uyğun gəlin xüsusiyyətləri müəyyən edin. Böyük Qafqaz dağları şimal qərbdən cənub şərqə doğru alçalır fikri tamamilə doğru bir fikirdir. Ermənistanla sərhəd Murovdağ və Qarabağ silsiləsindən keçir fikri yanlışdır. Ona görə ki, nə Murovdağ, nə də Qarabağ silsiləsi Ermənistanla sərhəddə yerləşmir. Bildiyiniz kimi, Ermənistanla sərhəddə Murğuz, Şahdağ silsiləsi, Şərqi Göyçə, Qarabağ Vulkan yaylası, eyni zamanda Zəngəzur və Dərələyəz silsilələri düşməkdədir. Ona görə ikinci bənd doğru bənd deyil. Bizdən uyğun gələn bənd tələb olunur. Böyük Qafqaz Azərbaycanda Tinor-Rossa zirvəsindən başlayır fikir tamamilə doğru bir fikirdir. O vaxtların 18% dəniz səviyyəsinin aşağıda yerləşir fikri yanlışdır. Respublikamızda Böyük Qafqaz ən önde zirvəsi yan silsilədə yerləşir fikri yanlışdır. Respublikamızın ən önde zirvəsi Bazar düzüdür. O da Baş Qafqaz və ya Baş su ayrıcı silsilədə yerləşir. O baxımdan 5-ci bənd doğru olmayan bənddir. Reliyefin mürəkkəbliyi geoloji inkişaf tarixinə bağlıdır fikri. Bəli, fiziki faktoloji olaraq doğru bir fikirdir. O baxımdan 1, 3 və 6-cı bəndlər doğrudur və 59 nömrəli test tapşırığının doğru cavabı B variantı olacaqdır. 60 nömrəli test tapşırığını nəzərə yetirək. Qabarıq morfostrukturlar daxilində yaranan mənfi relyef formaları. Qabarıq morfostruktur deyəndə, yəni dağlıq ərazilər nəzərdə tutulur. Dağlıq ərazilərdə görəcəyimiz mənfi relyef formaları bizdən soruşulur. Biz bilməliyik ki, delta düzənlikdə olur, dağda olmur. Çünki bizə yenə qeyd edirəm, qabarıq morfostruktur deyilsə dağlıq ərazi soruşulur. Yəni biz dağlıq ərazidə görə biləcəyimiz mənfi relyef formalarını seçməliyik. Məsələn, çay dərələri qabarıq morfostruktur daxilində yerləşən mənfi relyef formasıdır. Amma deltalar düzənlikdə olduğuna görə, delta dağda görülmədiyinə görə A variantı yanlışdır. Meandırlar birisi ki, düzənlik ərazilərdə müşahidə edilən əyri dərələrə deyilir. S-vari formada olurlar. Ona görə B variantı doğru ola bilməz. Eyni zamanda gətirmə konusunda bilirsiniz ki, dağdan düzənliyi keçərkən formalaşır. Ona görə bu da ola bilməz. Daha sonra deyəcək ki, duyunlar səhralarda görəcəyimiz düzənlik ərazilərdə görəcəyimiz bir relyef formasıdır. Onu biz dağlıq ərazi görmürük. D variantı olmaz. Həmçinin delta cavabını biz Y variantına çıxdığımız zaman doğru cavab qalacaq C variantı. Bəli, yarğanlar dağlıq ərazilərdə müşahidə edilən mənfi relyef formasıdır. Kanyonlar da həmçinin, çay terrasları da həmçinin. Bu qeyd olunanlar dağlıq ərazilərdə görəcəyimiz mənfi relyef formalar olduğuna görə doğru cavabımız 60 nömrəli test tapşırığında C variantı olacaqdır. 61 nömrəli test tapşırığını nəzərə getirək, təbii qazın beynəlxalq daşınmasının başlıca istiqamətləri bizdə soruşulur. Deməli, biz dünyanın iqtisadi coğrafiyası deməli, bölməsindən də bilirik ki, təbii qazın və neftin beynəlxalq satışı həyata keçirilməkdədir. Bilməliyik ki, Rusiyadan Ukraynaya qaz satılmır. Rusiya qazını əsasən Şərqi Avropa və Qərbi Avropaya satmaqdadır. O baxımdan deyicik ki, A variantı doğru deyil. Eyni zamanda İran Rusiyaya qaz satmır. Yəni, A variantı hər iki istiqamətdə yanlış verilir. Daha sonrasında biz deyicik ki, B variantı Rusiya, bəli, qazını Şərqi Avropaya satır, doğrudur. Şimali Afrika qazını, məsələn, Liviya, Əlcəzair kimi ölkələr qazını Qərbi Avropaya satır, doğrudur. Doğru cavabımız B variantı olacaqdır. C variantı nəzərə yetirək. Niderland qazını Rusiyaya satmır, çünki Rusiyanın ehtiyacı yoxdur. O baxımdan deyicik ki, C variantı yanlışdır. İran qazını Azərbaycana satmır, əsasən Avropaya satır. Ona görə biz deyicik ki, D variantı yanlışdır. Liviya Qərbi Avropaya satsa da Rusiya İrana qaz satmır. O baxımdan Y variantı doğru deyil. 61 nömrəli test tapşırığının doğru cavabı B variantı olacaqdır. 62 nömrəli test tapşırığını nəzərə yetirək. 25-36 dərəcəlik şimal enliyi və 46-56 şərq uzunluğu arasında yerləşən coğrafi koordinatlar hansı sahələrə düşür? 25-36 deyirsə, 25-36 bunun hamısı 25-36 dərəcəlik şimal enliklər arasında yerləşə bilər. Ancaq burada eyni zamanda 46 və 56 dərəcəlik şərq uzunluğu arasında yerləşən dediyinə görə biz artıq yalnız 2 və 4-ü seçə bilərik. Çünki 46 və 56 deyəndə 1-ci və 3-cü məntəqələr düşmür, 2 və 4-cü məntəqə düşür. Bir daha vurğulayıram. 25 və 36 dedikdə hamısı uyğun gəlir. Amma 46 və 56-nı da əlavə etdiyinə görə biz deyəcək ki, 46 və 56-ya yalnız 2 və 4 uyğun gəlir, 1 və 3 uyğun gəlmir. Çünki 1 və 3
30-45 arasında yerleşir. O baxımdan düzgün gəlmir. Bizdən tələb olunana əsasən deyəcək ki, doğru cavabımız Y variantı olacaqdır. 63 nömrəli test tapşırığı nəzərə getirək, uyğunluğu müəyyən edin. Deməli yoldaşlar, burada verilmiş bəndlər var. ABŞ, Fransa, bilirsiniz ki, normalde inkişaf etmiş ölkələrin hər biri, hər birinin ticarət balansı müsbətdir. Müsbət saldoya dedik ki, müsbət saldonun səciyyəvi olduğu ölkələrdir. Ancaq ABŞ və Fransa'da mənfi ticarət balansı səciyyəvidir, mənfi saldo səciyyəvidir. Ticarət balansı nə deməkdir? Dedik ki, ithalla ixrac arasındakı fərqdir. Əgər deyicik ki, ithal ixracdan çoxdursa, bu zaman mənfi, yox, ixrac ithaldan çoxdursa, bu zaman müsbət. ABŞ və Fransa'da tələbat çox olduğuna görə onlar daha çox ithal edirlər. O baxımdan deyicik ki, onlar da mənfidir. Yəni, birinci bənd doğrudur. Kanada və Avustralya xam mal ithal etmirlər. Əksinə, onların kifayət qədər faydalı qazıntıları olduğuna görə onlar xam mal ixrac edirlər. Yəni, ikinci bənd yanlışdır. Bəhreyn, Səudi Ərəbistan neft ixrac edən ölkələrdir və kifayət qədər dedik ki, maddi imkanlar olduğuna görə onlar həm də kapital ixracatçılarıdır. Üçüncü bənd doğrudur. Niderland və Almanya müsbət ticarət balansı səciyyəvidir. Mən az öncə də qeyd etdiyim kimi bütün inkişaf etmiş ölkələrdə ticarət balansı müsbətdir. Yalnız ABŞ və Fransadan yəni ABŞ və Fransa istisnadır. Dördüncü bənd doğrudur. Yaponiya və Rusiya neft ithalçıları dedik ki, fikir yanlışdır. Yaponiya neft ithal eləsə də Rusiya neft ithal etmir, almır. Əksinə Rusiya neft satır. Ona görə 5-ci bənd yanlışdır. Yeni Zelandiya və Çin köçürmə kapitalizm ölkələri. Bəli, burada Yeni Zelandiya köçürmə kapitalizm olsa da, ancaq Çin dedik ki, köçürmə kapitalizm ölkəsi hesab edilmir. Ona görə 6-cı bənd yanlışdır. Doğru cavabımız 1, 3 və 4 olacaqdır. Y variantı. 64 nömrəli test tapşırığı nəzərə getirək, gilavar küləklərinin istiqamətini təyin edin. Bildiyiniz kimi, Abşeron yarımadasında müşahidə edilən yerli küləklər Xəzri və gilavar küləkləridir. Xəzri küləyi şimal və şimal şərqdən əsir. Xəzri küləyi neft quyruqlarına ziyan vuran bir küləkdir. Xəzri küləyi və gilavar küləyi hər ikisi Abşeronun çirkli havasını təmizləyir. Xəzri küləyi şimaldan gəldiyinə görə soyuq küləkdir. Soyuq olduğuna görə yayda havanı sərinləşdirir, qışda isə havanı daha da soyudur. Gilavar küləyi isə cənubdan və cənub şərqdən əsməkdədir və isti küləkdir. Yayda havanın daha da isinməsinə, qışda isə mülayimləşməsinə səbəb olur. Bir daha vurğulayıram, Xəzri və gilavar küləklərinin ortaq xüsusiyyəti hər ikisi Abşeronun çirkli havasını təmizləyir. Gilavar qeyd etdiyimiz kimi cənub və cənub şərqdən gəldiyinə görə biz deyəcəyik ki, verilən oxlar arasında cənubdan və cənub şərqdən gələn hansıdır? A variantıdır. A variantında fikir versək, görəcək ki, nəzər getirsək ki, bura Abşeron yarımadası olsa, deməli, gilavar cənubdan və cənub şərqdən gəlir. Ona görə doğru cavabımız olacaqdır. A variantı. 64 nömrəli test tapşırığı doğru cavabı A variantı. 65 nömrəli test tapşırığı nəzərə getirsək, arid zonalarda torpaqların suvarılması adlanır. Ümumiyyətlə torpaqların suvarılmasına əsasən quraq ərazilərdə ehtiyac var. Bunu suvarma kanalları vasitəsilə həyata keçirirlər və deyicik ki, suvarmaya irrigasiya deyirlər. Bu baxımdan doğru cavabımız A variantı olacaqdır. Eroziya əsasən çayların suxurları parçalanmasıdır. Buna çay eroziyası deyirlər. Dəmir əkinçiliyi suvarmaya ehtiyac olmadan həyata keçirilən əkinçilikdir. Əsasən dağlıq ərazilərdə olur. Meliorasiya torpaqların keyfiyyətinin artırılması ilə bağlı görülən tədbirdir. Rekultivasiya isə torpaqların yenidən bərpasına deyilir. 65 nömrəli test tapşırığı doğru cavabı A variantı oldu. 66 nömrəli test tapşırığına nəzər getirək, müvafiq olaraq yayda quruyan, hövzələrində daşlı palçıqlı sellər müşahidə olunan və axımı tənzimlənən çayları müəyyən edin. Yayda quruyan çaylar əsasən, biz bilirik ki, Abşeron Qobustanın çaylarıdır. O baxımdan biz birinci yayda quruyan çaylara Abşeron Qobustanın çayları, yəni Sumqayıt çay, Ceyran keçməz, Stal çay və Pirsat çayı seçə bilərik. Verilənlər arasında deyəcək ki, buna uyğun gələn üçüncü bənddir. Deməli, yayda quruyan çaylar və
Sumqayıtsa və Ceyran keçməzi seçə bilərik. Hövzələrdə daşlı pasıqlı sellər müşahidə olunan, biz buna əsasən Kiş, Şin, Dəmiraparan çayı misal göstərə bilərik, Tala çayı misal göstərə bilərik ki, onlarda daşlı pasıqlı sellər müşahidə edilir. Və verilənlər arasında buna uyğun gələn 6-cı bənddir. Və eyni zamanda axımı tənzimlənən çay o çaya deyilir ki, üzərində su anbarı olsun. Üzərində su anbarı olan çaylara tənzimlənən, olmayanlara isə təbii və yaxud tənzimlənməmiş çaylar deyilir. Verilənlər arasında axımı tənzimlənən çay, biz deyirik ki, deməli, Viləş çay və Axstafa çaydır. Viləş çay üzərində Viləş su anbarı var ki, bu yerləşir Masallı rayonunda. Axstafa çay üzərində deyirik ki, əsasən yerləşir Axstafa çay su anbarı və o da yerləşir Axstafa üzüstəm Qazax rayonunda. O baxımdan deyirik ki, doğru cavabımız olacaq 3-6-1 D variantı. 67 nömrəli test tapşırığına nəzər yetirək. Azərbaycan nömrəli test tapşırığında qeyd olunur ki, qoruqlar, onlarda qorunan komponentlər və yerləşdiyi fiziki coğrafi rayonların düzgün göstərildiyi sıranı müəyyən edin. Deməli, burada biz nəzər yetirəcək bir tərəfdə qoruqlar, digər tərəfdə deyicik ki, fiziki coğrafi rayonlar verilir və eyni zamanda müvafiq olaraq onlarda mühafizə olunan obyektlər. İlisu bilirsiniz ki, Böyük Qafqaza aid olan bir qoruqdur. Və İlisu Zaqatala-Laxıç deyicik ki, fiziki coğrafi rayonunda yerləşir və orada Qarmaqvarışam qorunmur. Qarmaqvarışam və Xallı Maral bilirsiniz ki, göy gölündə qorunmaqdadır. Ona görə birinci bənd doğru olmayan bənddir. Qızlağac bilirsiniz ki, su quşları mühafizə olunur və Kür Araz fiziki coğrafi rayonuna düşür. Ona görə ikinci bənd doğrudur. Deməli, Pirqulu Şamaxı rayonunda yerləşir və bilirsiniz ki, deməli, o Zaqatala-Laxıç fiziki coğrafi rayonuna düşmür, düzdür, dağma şeyləri qorunur. Ancaq orada biz deyirik ki, o dağlıq Şirvan fiziki coğrafi rayonuna düşməkdədir, ona görə 3 doğru deyil. Bəstçay, bilirsiniz ki, Bəstçayda Şərq Çinarı qorunur Zəngilan rayonunda və Həkəri fiziki coğrafi rayonunda, ona görə deyirik ki, 4 doğrudur. Türyançay, Aznohor Ceyrançöl fiziki coğrafi rayonunda yerləşir və orada Arit Meşə, eyni zamanda Saqqız Ağacı və Ardıc qorunmaqdadır, ona görə deyirik ki, 5 də düzdür. O baxımdan doğru cavabımız 2, 4 və 5 Y variantı olacaqdır. Digər suala nəzər yetirək. 68 nömrəli test tapşırığı nəzər yetirək. İqlim qurşağı, təbii zona və torpaq tipinin düzgün uyğunluğunun verildiyi sıra bizdən tələb olunur. Deməli, iqlim qurşağı, ona uyğun təbii zonalar və torpaq tipləri verilmişdir. Birinci bəndə nəzər yetirək, mülayim iqlim qurşağında enli yarpaq meşələr var. Orada əsasən qonur torpaqlar üstünü təşkil edir. Qara torpaqlar əsasən çöl təbii zonası üçün səciyyəvidir. Ona görə bir yanlışdır. Subarktik iqlim qurşağında tundra və meşə tundra təbii zonası yerləşir və tayqa əsasən mülayim iqlim qurşağında üstünü təşkil edir. Tayqanın geniş yayıldığı ölkələr Kanada, Norveç, İsveç, Finlandiya və Rusiyadır. İkinci bənd yanlışdır. Ekvatorialda həmişə yaşıl rütubətli ekvatorial meşələr yerləşir. Zodyarpaqlı meşələr subtropikin Araq dənizi iqlim tipi üçün səciyyəvi olduğuna görə üçüncü bənd yanlışdır. Mülayimdə qarışıq meşələr səciyyəvidir. Əsasən mülayim kontinental iqlim tipində formalaşır. Orada çimli pozol torpaqlar üstünlüyü təşkil edir. Dördüncü bənd düzdür. Subekvatorialda savanna və seyrək meşələr var, amma şabalı torpaqlar yanlışdır. Savannalarda əsasən qırmızı qonur torpaqlar səciyyəvi olur. Ona görə doğru cavabımız olacaqdır A variantı. 69 nömrəli test tapşırığı yenə dünyanın iqtisadi və sosial coğrafiyası bölməsinə aid olan test nümunəsidir. Cədvələ əsasən düzgün sıraları müəyyən edin. Deməli, elektroenergetikadan istilik elektrik stansiyası, su elektrik stansiyası və atom elektrik stansiyaları verilmişdir və müvafiq olaraq əsasən
deməli, istiqrar etik sanksiyasından, su etik sanksiyasından ve atom etik sanksiyasından istifadə edən ölkələr qeyd olmuşdur. Deməli, yoldaşlar, biz bəyanatlar nəzər yetirsək, bəli, CAR'da istiqrar etik sanksiyası üstünü təşkil edir. Kolumbiyada, en azından Brazilyada, Albanyada, Etiyopiyada bu kimi ölkələrdə su etik sanksiyası, Norveçdə, İsveçdə su etik sanksiyaların üstünü təşkil edir. Yəni, doğrudur. Koreya Respublikasında bəli, atom elektrik sanksiyaları üstünlüğü təşkil etməkdədir. Birinci bənd doğru gəldi. Etiyopiyada əsasən istiqrar elektrik sanksiyaları yox. Biz qeyd edirik ki, Etiyopiyada üstünlüğü təşkil edir su elektrik sanksiyası. Ona görə ikinci bənd yanlışdır. Meksikada istiqrar elektrik sanksiyaları üstünlüğü təşkil edir. Braziliyada su elektrik sanksiyası, Belçikada atom elektrik sanksiyası üstünlüğü təşkil edir. Üçüncü bənd doğrudur. Ancaq burada biz deyirik ki, məsələn Albaniyada vurğulaya bilərik ki, az önce de qeyd etdiyim kimi, Albaniyada su elektrik stansiyaları üstünlüğü təşkil edir. Atom elektrik stansiyaları yox. Ona göre 4-cü bənd yanlışdır. Doğru olan 1 ve 3, yəni Y variantı olacaqdır. Deməli, 70 nömrəli test tapışığına nəzər getirək. Biz 70 nömrəli test tapışığına nəzər getirdiğimiz zaman qeyd edəcəyik ki, deməli, burada eholotla bağlı məsələ gördük. Eholotdan göndərilən səs siqnalı 10,3 saniyədən sonra geri qayıtmışdır. Deməli, gəmidən səs siqnalı göndərilib və bu 10,3 saniyəyə gedib və qayıdıb. Əgər burada geri qayıtmışdır deyirsə, deməli, gedib və qayıdıb. Bu verilən coğrafi obyektlərdən hansının dərinliyinə daha yaxındır? Deməli, gedib qayıt deyirsə, biz burada vaxtı bölməliyik 2-yə və 10,3-ü böləcəyik 2-yə və bu eləyəcək 5 tam %15 saniye. Deməli, bu deməkdir ki, eholotdan göndərilən səs siqnalı 5 tam %15 saniye gedib. Və biz bundan istifadə edərək dərinliyi təyin edə bilərik. Bilirsiniz ki, səsin suda yayılması saniyədə 1500 metrə bərabərdir. 5 tam %15-i 1500-ə vurduğumuz zaman bu eləyəcək 7725 metr. Deməli, yoldaşlar, bu əsasən hansı coğrafi obyektə uyğun gəlir? Məsələn, biz deyirik ki, bu Hind okeanın ən dərin nöqtəsi olan Zond çökəkliyinə uyğun gəlir. Dərinliyi təxminən 7727 və 7725 metr aralığında dəyişir və doğru cavabımız olacaqdır C variantı. Məsələn, biz qeyd edəcəyik ki, Lənkəran çökəkliyi ola bilməz 10.025 metrə bərabərdir. Puerto Rico Novo ola bilməz 8.742 metrə bərabərdir. Grenlandiya dənizi ola bilməz ki, bu 5.527 metrə bərabərdir. Mariana Novo ola bilməz 11.022 metrə bərabərdir. Deməli, doğru cavabımız olacaqdır. C variantı. Növbəti suala nəzər yetirək. Azərbaycanda hansı geoloji dövrlərə aid çöküntülər daha geniş yayılmışdır? Biz bilməliyik ki, Respublikamızda ən çox paleogen, eyni zamanda neogen, yura, təbaşir, yaşlı süxurlar daha geniş yayılmışdır. Eyni zamanda 4-cü dövrə, 4-cü dövrün çökmə süxurları geniş yayılmışdır. O baxımdan biz deyicik ki, paleogen, 2-ci bənd, eyni zamanda deyicik ki, yura və təbaşir. Bunlar Respublikamızda geniş yayılmaqdadır. Paleogenə məsələn biz deyicik ki, Talış dağlarında, eyni zamanda Zəngəzurda geniş rast gələ bilərik. Həmçinin Kiçik Qafqazda Şah Dağ silsiləsində, Abşeronun qərbində, Səpinti alında. Yura Böyük Qafqazın və Kiçik Qafqazın yüksək dağlığında, Təbaşir isə Böyük Qafqazın və Kiçik Qafqazın orta dağlığında geniş şəkildə yayılmışdır. Bu baxımdan biz deyəcəyik ki, doğru cavabımız B variantı olacaqdır. 72 nömrəli test tapşırığı. 1991-ci ildə çay tarlaları Azərbaycanda 13 min hektar sahəni əhatə etmişdir. Onların 60% məhsul verən sahələr idi. Həmin ildə 31,2 min ton məhsul toplanmışdırsa, orta məhsuldarlığı tapın. Deməli, bizim çay plantasiyamız var və bu çay plantasiyası ümumi sahəsi 13 min hektara bərabər. Ancaq bu 13 min hektarın sadəcə olaraq 60% biz qeyd edəcəyik ki, məhsul verəndir. Deməli, yerdə qalan 40% isə məhsul verməyib. Biz ilk öncə məhsul verən tapaq nə qədər edəcək? Burada mən sadə hesablamaq üçün 13 mini, artıq o min hissəsini yazmıram, 13 sıraq %60 tapdığımız zaman bu edəcək
7,8 min hektar ve diyecek ki demeli bu 13 bin hektarın 7,8 min hektarı məhsul vermişdir ve həmin bu toplanan 31,2 min ton məhsul həmin o 7,8 min hektar əraziden toplanır. O zaman diyecek ki 7,8 min hektardan 31,2 min ton məhsul toplanmışdırsa, bəs 1 hektardan nə qədər məhsul toplanır? X. Və buradan X'i tapdığımız zaman 31,2'ni böldüyümüz zaman 7,8'e bu eləcək 4 ton bölək hektar. Deməli, biz təyin etdik ki, orta məhsuldarlıq bərabərdir 4 ton bölək hektara. Bir daha vurguluyorum. İlk önce biz ne elədik? Məhsul veren hissəni tapdıq. Bu 13 bin hektardan 7,8 hektarı məhsul veren hissedir. Ve buradan toplanan məhsulun miqdarı 31,2 min tona bərabərdir. Ve bu zaman biz orta məhsul dağı tapmaq için 1 hektara ne kadar düştüğünü hesapladık. Ve bu da beraber oldu 4 ton bölü hektar. Doğru cevabımız olacaktır 4. Digər sualı nəzərə getirək. 73 nömrəli test tapşırığında qeyd olunur. Xəritə sxemdə rəqəmlərə əsasən Avropanın bir millətli ölkələrini seçin. Avropanın bir millətli ölkələrini biz əsasən seçə bilərik. İsveç'i 4. Biz seçə bilərik əsasən Almanyanı və biz seçə bilərik əsasən Polşanı. Hansı ki biz deyirik ki bu ölkələrə biz bir millətli ölkələr deyə bilərik. Ancaq burada məsələn İsveçrə verilib, o bir millətli ölkə deyil, çox millətli ölkədir. Eyni zamanda biz qeyd edirik ki, Rusiya bir millətli deyil, çox millətlidir və ya da ki, İspaniya bir millətli deyil, çox millətli ölkədir. Doğru cavabımız 2, 4, 5 olacaqdır. 2, 4 və 5. Digər suala nəzər yetirək. 74 nömrəli test tapşırığı Türk dünyasına aid olan bir test nümunəsidir. Özbekistan ve Azerbaycan Respublikaları için oxşar alametler. Suvarma ikinciliği geniş inkişaf etmiştir. Bəli, bu doğrudur. Her ikisinin ərazisi əslində yarım səhralar geniş saha tutduğuna ona göre. Hatta Özbekistan'da səhra da mövcuddur. Ona göre suvarma ikinciliği geniş yayılmıştır. Sitrus meyvesiyle yüzde biz deyirik ki, Özbekistan əslində sitrus meyvesiyle yüzde inkişaf etmemiştir. Zengin təbii qaz ehtiyatına malik edirlər. Bəli, her ikisinin de biz deyirik ki, zengin təbii qaz ehtiyatı mövcuddur. Baramasılıq inkişaf etmiştir. Biz deyirik ki, əsasən hər ikisində baramasılıq inkişaf etmiştir. Səhra landşaftı uyğun gəlməyəcəkdir. O səbəbdən ki, deməli, Azərbaycan Respublikasında səhra mövcud deyil. Eyni zamanda biz deyirik ki, burada neft mədən avadanlıq istehsal ixtisaslaşma da Özbekistan'da görülmür. Ona göre doğru cevabımız 1, 3 ve 4 olacaktır. 74 nömrəli test tapşırığında doğru cevabı 1, 3 ve 4 olacaktır. 75 nömrəli test tapşırığını nəzərə getirerek uyğunluğu müəyyən edin. Şərqi Avstraliya, Mərkəzi Avstraliya ve Şimali Avstraliya verilmiştir ve buna uyğun biz təyin etməliyik. Deməli, burada biz yazsaq subekvatoral iqlim qoşağında yerleşir. Bu təbii ki Avstraliyanın şimal hissəsinə aid olacaqdır. Cape York ve Arnhem'in yarımadaları məhz Avstraliyanın şimalındadır ve subekvatoral iqlim qoşağında yerleşir. İsti cərəyan Avstraliya sahillerinde Şərqi Avstraliya isti cərəyandakı bu Şərqi Avstraliya uyğun gelecektir. Materikin en derin çökəkliyi -16 metre eğirdir. O da Mərkəzi Avstraliyada yerleşir. Deməli C2'ye uyğun gelecektir. Burada ölkənin əsas limanları yerleşir. Bu əsasən Şərqi Avstraliyada uyğun gələcəkdir. Matekin ve ölkənin en büyük limanları Şərqi Avustralya'dadır. Səhra ve yarım səhralar geniş ərazi tutur. Bu da tabii ki Mərkəzi Avustralya'ya uyğun gələcəkdir. 2'ye de Y. Deməli 75 nömrəli test tapşırığında 1 B'de, 2 S ve Y, 3 ise A olacaqdır. Deməli yoldaşlar biz 2016-cı ildə keçirilmiş qəbul suallarıyla tanış olduq. İnanıram ki sizin için öyrədici olmuşdur. Bu videonun daha çox insana çatması için, daha çox insanın bakması için videonu like etməyi, beğenmeyi unutmayın, paylaşmayı unutmayın
Ve kanala abone olun ki yeni videolardan daha tez haberdar olabilirsiniz ve daha çok insan bu videolardan yararlanabilsin. Dikkatiniz için teşekkür ederim. Allah'a emanet olun.